Salam əziz dostum, mənim adım Elvin Dadaşsoydu. Mən bugün sənə öz bir kənddə doğulan bir uşağın həyatından, onun necə şəhərə gəlməsindən, onun necə biznes qurmasından danışacağım. Və gələcəkdə sən də bir biznes qurarsansa, bunu necə edə biləcəyini sənə izah edəcəm. 1990-cı ildə Anadolu olmuşam Quba rayonunun Susa kəndində. Hansı ki, ora dağlıq bir kənd idi və o kənddə heç avtobus şəhərə gəlib gedə bilmirdi. Yəni bizim yolumuz çox kələkötür idi. Və biz 30 kilometrlik yolu təxminən 1 saat yarıma gəlib gedə bilirdik. 2003-cü ildə, yəni 13 yaşımda mən həyatımda ilk dəfə Quba rayonuna gəldim. Yəni belə deyim, kənddən ilk dəfə demək olar çölə çıxmış oldum. Və orada artıq 3 il Qubada təhsil aldım. Daha sonra isə mən Sumqayıta gəldim və Sumqayıtda orta məktəbi bitirdikdən sonra 700 balla universitetə qəbul oldu. Universitetə qəbul olanda mənim arzum böyük bir biznes qurmaq idi. Mənim 14 dənə sinif yoldaşım var idi və çox təəssüf olsun ki, 14 sinif yoldaşından heç biri universitetə qəbul olmadı. Bir dənə mən 700 balla, yəni maksimal nəticə ilə Universitetə qəbul oldum və cənab prezident məni evlə mükafatlandırdı. Bu proses necə oldu? Yəni, biz universitetə qəbul olarkən necə yüksək nəticə toplaya bilirik? Və mən düşünürəm ki, bunun başlıca səbəbi mənim uşaqkən çoxlu kitab oxumağım idi. Uşaqkən dayanmadan, durmadan romanlar, müxtəlif bədii ədəbiyyatlar oxuyurdum, dərslərimi yaxşı oxuyurdum və ən yüksək nəticəni universitetə qəbul oldum. Və əlbəttə ki, orada bir hədəfçilik var idi ki, və nə olur olsun 680 bal toplayıb, ondan yuxarı toplayıb, prezident təqaüdü alaraq universitetə daxil olacağım. Və bunu hər gün yatanda mən beynimdə canlandırırdım, inanırdım ona. Və taliyə elə gətirdi ki, bir gün həqiqətən də inanclar gerçəkləşdi. Çox maraqlı bir kitab var, Paulo Coelho'nun Əl Kimyagər əsəri. Orada deyir ki, əgər sən bir şeyi bütün qəlbindən istəyirsənsə, bütün kainat sənə kömək edir ki, sən o şeyə çatasan. Və düşünürəm ki, əziz dostum, sən də əgər bir hədəfi bütün qəlbindən istəyirsənsə, onu xəyal edirsənsə, ona inanırsansa, dünyada olan hər kəs sənə o hədəfinə çatmağa kömək olacaq. Universitetə qəbul olduqdan sonra nə baş verdi? Universitetə qəbul olduqdan sonra mən başladım işləməyə. Bir il könüllü işlədim. Balaca uşaqlara ingilis dili dərsləri verməyə başladım. Belə deyək də, conversation club deyirik, danışıq klubları aparmağa başladım. Daha sonra isə müxtəlif sahələrdə, belə deyək, bank krediti ilə, müəyyən şəxslərdən borc almaqla biznes addımları atdım. Və bu biznes addımların bəziləri səhv oldu, bəziləri düz oldu və şükür olsun ki, artıq bugün müəyyən bir bizneslərimiz var. İlk biznesim mənim olmuşdu, yəni saat satışı. Təxminən bir il biz bahalı saatlar satırdıq, amma o biznesdə 6000 manat zərərlə, mən hələ universitetdə oxuyanda 6000 manat zərər eləyərək o biznesi bağladım. Daha sonra isə 4-cü kursda yenə də ingilis dil dərsləri verməyə başladım və hərbi xidmətdən qayıtdıqdan sonra özümə bir kurs açdım. Orada əlavə bir neçə nəfər müəllim götürdüm. Onlarla biz öz biznesimizi böyütməyə başladıq. Daha sonra ikinci, üçüncü filial açdıq və bugün bizim şirkətimizin 13 dənə filialı var. Əziz dostum, sən də əgər bir biznes qurmaq istəyirsənsə gələcəkdə, hardansa bir nöqtədən başlaya bilərsən və gələcəkdə sənin də bir filial şəbəkən ola bilər. İndi gəl baxaq ki, bəs sən biznesi qurmaq üçün nələri bilməlisən və niyə sən biznes qurmalısan, biznes qurduğunda sən necə bir insana çevrilə bilərsən? Ümumiyyətcə, mənim şəxsi yanaşmam budur ki, əgər sənin içində enerji, ünsiyyət qurmaq qabiliyyəti, böyük işlər görmək, azad olmaq, çoxlu pullar qazanmaq kimi bir istək varsa, sən tam yaxşı bir biznesmen ola bilərsən. Çünki bir biznesmenə ən önəmli olan cəhətlər bilgilər deyil, istəkli olmasıdır, inanclı olmasıdır. Əgər sənin içində mənə qulaq astıqca bir səs varsa və deyirsə ki, hə-hə-hə, bax, məndən danışır, mən də eləyəm, mən də istəkliyəm, mən də inanlıyam, deməli, səndən yaxşı bir biznesmen olar. Bəs nə eləmək lazımdır ki, sən biznes qurasan? Bunu birazdan izah eləyəcəm. Biz
biznes qurduqda düşünürəm ki, öz vətənimizə daha çox fayda veririk. Məsələn, götürsək ki, mən kənddə doğulmuş bir uşaq idim, mən kənddə müəyyən bir fermam ola bilərdi, müəyyən bir kartof əkim becərməklə məşğul ola bilərdim və yaxud haradasa bir maaşlı işçi ola bilərdim. Amma gəldim, universitetdə qəbul oldum və bugün bizim şirkətimizin filiallarında 100-dən çox insan işlə təmin olunur. Yəni, onlar bizdə işləyirlər və evlərinə çörək pulu aparırlar. Onlar öz balalarına maaş aparırlar və onları dolandırırlar. Yəni, dolayısıyla bizim şirkətdə bugün 100-dən çox ailə öz əmək haqqısını alır. Deməli, biz neyə bildik? Daha çox insana fayda verə bildik. Yəni, vətənimizə biz necə faydalı olduq? Biznes qurduq, yeni insanlar işə götürdük və daha çox fayda verə bildik. Fərqi yoxdur. Əgər sən biznes qursan da, qurmasan da, əgər öz işini yaxşı görürsənsə, sən vətəninə daha çox faydalı olursan. Yaxşı, indi gəl görək ki, sənin biznes qurmağın üçün nələri bilməyin lazımdır. 4 biznes sahəsi var. Yəni, ümumilikdə gördüyün bütün biznesləri sən düzsən, öz qabağına 4 dənə cəmi sahə var. Bunlar hansılardır? Bunlardan birincisi istehsaldır. Adından göründüyü kimi nəyisə istehsal etməkdir. Məsələn, sən taxtadan stol düzəldirsən. Yəni, nəyəsə çevirirsən. Kubiklərdən ev tikirsən. Və yaxud undan, qənddən, yumurtadan tort pişirsən. Yəni, nəyisə formasını dəyişirsən. Bu bizneslər olur istehsal biznesləri. İkinci növ bizneslər xidmət sektorudur. Xidmət adından göründüyü kimi, sən başqalarına xidmət edirsən. Məsələn, sən ingilis dili müəllimisən, başqalarına ingilis dili dərsi keçirsən, ingilis dili müəllimlərini özündə əhatə edən bir kurs açırsan və sən başqalarına xidmət göstərsən. Və yaxud bir restoran qurursan, insanlara sən yemək verirsən və onlara xidmət göstərsən. Və yaxud sən bir turizm agentliyisən, məsələn, Misirdən gələn, İrandan gələn, Hindistandan, Çindən gələn qonaqları aparıb qəbələyə gəzdirirsən. Nə oldu? Onlara xidmət edirsən. Bu sahə xidmət sahəsidir. Deməli, birinci istehsal, ikinci xidmət sahəsidir. Üçüncü sahə isə satışdır. Satış nədir? Sən bir şey alırsan, onun formasını dəyişmədən başqasına satırsan. Məsələn, sən bu kostümü alırsan 50 manata, bunu satırsan 70 manata. Bu zaman sən kostümün formasını dəyişmirsən, bu adlanır satış. Gedirsən, sən ətir alırsan bir yerdən və o ətiri başqasına satırsan. Gedirsən, sən kartof alırsan, o kartofu gətirib başqasına satırsan. Bu bizneslər olur satışa aid olan bizneslər, satış sahəsinə aid olan bizneslər. Dördüncü növ biznesi isə, dostum, kənd təsərrüfatı. Bura daxildir qoyunçuluq, maldarlıq, əkin, biçin, tarla, şum və s. Yəni, kənd təsərrüfatı nə istehsal deyil, nə xidmət deyil, nə də satış deyil. Kənd təsərrüfatı təbiətdən, ana təbiətdən bir şeyləri götürmək. Yəni, sən inəyi otarırsan, inəyi öz bala doğur, süd verir və sən onu satıb pul qazanırsan. Biz indi 4 dənə biznes sahəsini öyrəndik. İndi gəl baxaq ki, düzgün biznes ideyanı necə seçək. Biz bir ağ vərəq götürürük, o ağ vərəqə yazırıq 4 dənə sahəni. İstehsal, xidmət, satış və kənd təsərrüfatı. Həmin bu sahələrin qabağına aid olan ağlımıza nə biznes gəlirsə yazırıq. Məsələn, istehsalda biz nə işi qura bilərik? Məsələn, biz mebel düzəldə bilərik. Məsələn, biz deyək, ev tikə bilərik. Biz almadan pürə düzəldə bilərik, cem düzəldə bilərik. Və s. Bu biznesləri biz yazırıq. Xidmətə aid olan ağlımıza gələn ideyaları yazırıq. Biz turizm agentliyi aça bilərik. Biz kosmetoloji yer aça bilərik, başqalarına, biz bərbər studiyası aça bilərik və s. İdeyalarımızı yazırıq. Üçüncü sahə nə idi? Üçüncü sahə satış idi. Biz, məsələn, paltar satışına məşğul ola bilərik, biz kənd təsərrüfatı mallarının satışı ilə məşğul ola bilərik, biz elektrik avadanlıqları sata bilərik və s. İdeyaları yazırıq. Dördüncü sahə kənd təsərrüfatı idi.
kənd təsarrufatına aid olan ağlımıza gələcək biznes ideyalarını yazırıq. Qoyunçuluq, maldarlıq, pambıq tarlası və s. Bu ideyaları yazdıqdan sonra, əziz dostum, biz neyinirik? Bu ideyaları dəyərləndirmə aparırıq ki, bunlardan hansı bizə uyğundur. Bunun üçün biz vərəqin sol tərəfində ideyalarımızı alt-alta yazırıq. Yəni, bayaq qeyd elədiyim kimi, turizm agentliyi, kosmetoloji yer, bərbər salonu, almadan cem düzəldən biznes və s. Bunların alt-alta yazırıq. Və sonra bu ideyaları dərəcələndiririk. Müxtəlif kateqoriyalar üzrə dərəcələndiririk. Yuxarı hissədə isə baş-aşağı şəkildə yazırıq. Nələr? Bizim bu sahəyə həvəsimiz. Bu sahədə olan tələbat. Bu sahədə bizim bilgilərimiz. Bu sahədə bizim komandamız, ətrafımız. Bizim bu sahədə, belə deyək, rəqiblərin çoxluğu və s. müxtəlif kateqoriyalar qoyuruq və aşağıda həmin ideyalar üzrə ballanma edirik. Məsələn, turizm şirkətinə bizim həvəsimiz 5 üzərindən neçədir? Məsələn, 4-dür. Kosmetoloji biznesə bəs, bərbərlik salonuna 5 üzərindən neçədir həvəsimiz? 5 üzərindən 5-dir. Məsələn, deyək ki, kartof satışına bizim 5 üzərindən neçə qat həvəsimiz var? 5 üzərindən 2-dir və s. Biz bu şəkildə ballar verdikdən sonra baxırıq ki, hansı ideya üzrə bizim ən çox balımız çıxıb. Əgər bizim bərbər salonu üzrə ən çox balımız çıxıbsa, deməli sən bərbərlik biznes açmalısın. Əgər sənin paltar satışı üzrə çox balın çıxıbsa, deməli sən paltar satışı dükkanı açmalısın. Okay. Birinci mərhələmiz ideya seçimidir. Sən ideyanı seçdikdən sonra keçirsən növbəti mərhələyə, yəni bu ideyanın reallaşdırma mərhələsinə. İndi gəl biraz istirahət edək, dediklərimi kağız üzərində yazaq, ideyamızı seçək və sonra keçək növbəti mərhələyə.